Salam əziz izləyicilər. MHŞM Tədris Mərkəzinin Həndəsə Test Bankının 4 bucaqlar və çox bucaqlar bölməsinin suallarına baxırıq. 11-ci sualımız belədir. Tərəfi 5 kök 600 cm olan düzgün 6 bucağının daxilində götürülmüş ixtiyari nöqtədən tərəflərə qədər olan məsafələrin cəmi neçə santimetrdir? Düzgün 6 bucaqlı seçsək, düzgün 6 bucağının bütün tərəfləri bilirik ki, bir-birinə bərabərdir. Və düzgün 6 bucağının bir daxili bucağı 180 vurulsun 6 minus 2 bölünsün 6. O da bərabərdir 120 dərəcədir. Daxilində götürülmüş ixtiyari nöqtədən tərəflərə qədər məsafəni istəyir. Düzgün 5, tərəfi 5 kök 6 3 verir. Daxilində götürülmüş nöqtədən tərəflərə qədər məsafə. Tərəflərə qədər məsafə deyəndə perpendikulyar nəzərdə tutulur və daxili bucağı 120 dərəcə olduğu üçün mərkəzdən təpə nöqtəsini birləşdirək. Buranı 60-62 bərabər hissəyə böləcək. Də oldu 30 dərəcə. 30 dərəcə verib 30 dərəcə olacaq. Düz bucaqlı üst bucaq alındı. Tərəf 5 kök 6 3 idisə daxilə çəkilmiş. Düzgün daxilində götürmüş ixtiyari nöqtədən tərəflərə qədər olan məsafə. Bura 5 kök 6 3 bölünsün 2 olar. Çünki tərəf 5 kök 6 3 isə 30 dərəcə qarşısında 5 kök 6 3 bölünsün 2 isə 60 dərəcə qarşısında onun kök 6 3 misli olar. 5 kök 6 3 bölünsün, vurulsun kök 6 3 bölünsün 2 olacaq. 15 bölünsün 2-ni verəcək. Və bizə deyir ki, tərəflərə qədər olan məsafələrin cəmini tapın. Neçə tərəf var? 6 tərəf. Bunu da 6-ya vurarıq. Eləyəcək 45 olacaq. 45 santimetr olacaq. Cavabımız Y variantı olar. 12-ci sualda en bucaqlı düzgün çox bucağının en bucaqlı düzgün çox bucağının diaqonal sayı 7n plus 9 olduğuna görə çox bucağının xarici bucağı neçə dərəcədir? Diaqonalların sayı çox bucağının düzgün çox bucağının diaqonalların sayı n vurulsun n minus 3 bölünsün 2-dir və diaqonal sayı bizə 7n plus 9 verilib. Bərabərləşdirərik, çarpaz vurarıq. N vurulsun n minus 3 bərabərdir 2-ni 7n plus 9-a vuranda 14n plus 18-dir. N kvadratı minus 3-in minus 14n minus 18 bərabərdir 0. N kvadratı minus 17n minus 18 bərabərdir 0. Vuranda mənfi 18, toplayanda mənfi 11 olan ədədlər hansılardır? N minus 18, N plus 1 bərabərdir 0. Buradan N bərabərdir 18, N bərabərdir mənfi 1. Demək, tərəf mənfi ola bilməz. 18 oldu. Bir xarici bucağını istəyir. Çox bucağının bir xarici bucağı 360 bölünsün N-dir. 360-ı 180 18-ə bölsək 20 alarıq. Cavab B variantıdır. Keçək növbəti suala. 14-cü sualda şəkildə A, B, C, D, E 5 bucaqlısı F ağırlıq mərkəzidir. F, D, B bucağını istəyir. Bu bucağı istəyir, X bucağını istəyir bizdən. X deyək. E, B, F, D, B neçə dərəcədir? Biz əvvəlcə düzgün 5 bucağının bir daxili bucağını tapsaq, düzgün 5 bucağının, M bucağının daxili bucağlarının cəmi necə tapa bilərik? 180 vurulsun 5 minus 2 bölünsün 5-dir. 180-i 5-ə bölsək 36, 5-dən 3, 2 çıxanda 3, 108 dərəcədir. Bura oldu 108 dərəcə. 108. Onda düzgün 5 bucağının tərəfləri birinə bərabər olduğu üçün bərabər yanlı 3 bucaqdır. Bura 36, burada 36 olacaq. 36 biz dedik ki, düzgün 5 bucağının bir daxili bucağı 108-dir. F ağırlığı mərkəzidir. Onda FD, FB bu bucağı 2 bərabər hissəyə böləcək. Tənbələni olacaq. 54, 54. Bu bucaq 2 bərabər hissəyə bölünməlidir. 54 dərəcə. Bir də 54 dərəcə. Digər bucaq X plus 36 bərabərdir 54-dür. X-i buradan tapaq 18 dərəcəni beləcək. Və bizdən də istədiyi bucaq
X bucağı idi, F, D, B bucağı idi, 18 dərəcəni verəcək B variantı. 15-ci suala baxırıq. Tərəfləri 2 cm, 3 cm, 4 cm, 5 cm, 6 cm olan 5 bucağının daxilinə çəkilmiş çevrənin radiusu 2 cm olarsa 5 bucağının sahəsini tapın. 5 bucağı, hər hansı bir 5 bucağlı çəkək. 5 bucağlı olsun. Bunun daxilinə çevrə çəkilsə çevrə çəkilsə tərəflər deyir 2 3 4 4 5 6'dır. Tərəflər 6'dır. Radiusu daxilə çəkilmiş çevrənin radiusu 2'dir və 5 bucağının sahəsini istəyir. Siz əgər hər hansı tərəfə radiusu çəksəz, radius toxunana perpendikulyar olmalıdır. Və birləşdirsəz, burada 1-3 bucaq alınır. Təpə nöqtələrini birləşdirsəz, həmin mərkəzdən çevrənin mərkəzi 3 bucaq alınacaq. Radius 2'dir, həm də hündürlüyü olacaq. Çünki toxunan radius toxunana perpendikulyardır. Və digər tərəflərə də çəksəz, digər tərəf 5 bucaqlı olduğu üçün 5-3 bucaq alınacaq. Hündürlüyü 2, tərəfi 4 olan, sonra hündürlüyü 2, tərəfi 2 olan, hündürlüyü 3, tərəfi 2 olan, hündürlüyü tərəfi 3, hündürlüyü 2 olan və tərəfi 5, hündürlüyü 2 olan 3 bucaqlar alınır. Onda sahəsi, 5 bucağının sahəsi həmin 3 bucağın, 3 bucaqların sahəsinin cəminə bərabərdir. 5 bucağının da 5-3 bucağa ayrılır. Sahələri olar S bərabərdir. 2 vurulsun. Hündürlüyü 2'dir. 2 vurulsun. S bərabərdir. 2 vurulsun tərəfi və 2 vurulsun üç bucağın sahəsinin tapılma düsturu bölünsün 2 üstünə gəl. Digər üç bucaqda 3 vurulsun. 3 vurulsun 2 bölünsün 2. 2 plus 4 vurulsun 2 bölünsün 2. Plus 5 vurulsun 2 bölünsün 2. Bir də plus 6 vurulsun 2 bölünsün 2. Məlumdur, ikilər ixtisar gedər. Birincisində qalar 2, ikincisində qalar 3, üçüncüsündə qalar 4, dörddə qalar 5, sonra 6, plus 6. Bu da bizə verəcək, 20-ni verəcək. Cavab olacaq D variantı, 20. Keçək növbəti sualımıza. 16-cı sual deyir ki, A, B, C, D, E, F düzgün 6 bucaqlıdır. Düzgün 6 bucaqlıdır. DK perpendikulyardır. KB 2 DK bərabərdir. 2 DB bərabərdir. 36 kök altında 2 olarsa S, D, K, B, S, D, K, B bölünsün S, K, Y, B'nin, D'nin sahaları nisbətini tapın. Birinci 2 DK, 2 DK 36 kök altında 2'dirsə, buradan DK'nı biz taparıq. 2'yə böləndə 18 kök altında 2'ni verəcək. DK 18 kök altında 2 oldu. 18 kök altında 2. Və KB bizdə neçədir? BD. BD isə 36 kök altında 2'dir. 36 kök altında 2'dir BD. Burada 90 dərəcə qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. 30 dərəcə qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. KD əgər 18 kök altında 2, DB 36 kök altında 2-dirsə, deməli bura 30 dərəcədir. Çünki 30 dərəcə qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. 30 90 60 dərəcə. 30 dərəcə qarşısındakı katet 18 kök altında 2-dirsə, 60 dərəcə katet onun kök altında 3-mü istəyir. Yəni 18 kök altında 2-ni kök altı 3'e vuranda 18 kök altı 6 olar. K, B'ni tapdı 18 kök altı 6. Və biz düzgün 6 bucağının bir daxili bucağını neçə tapmışdıq? 120 dərəcə tapmışdıq. 120. Bu bucaq C bucağı 120-dirsə, tərəflər də düzgün olduğu üçün bərabər yanlıdır. Onda burada 30-30 olacaq. 30-30. 30-60-90 dərəcəni verdi. 30. Bir bucaq 120 dərəcə olmalıdır. Onda 120 dərəcədir. 60 burada 30 olacaq. 30. Böyük üst bucağa baxaq.
Böyük düz bize 90 derece, 30 derece Y, D, B üst bucağına bakalım. 90, 30, onda burada 60'dı. Burada perpendiküler olacak. Bunu da ispat elədik ki, Y, D, K üst bucağı da düz bucağlı üst bucağıdır. Ve 30 derece karşısındaki katet hipotenüzün yarısına beraberdir. 60 derece karşısındaki katet 36 kök altı üstdürsə, 18 kök altı 2'dirsə, kiçik üst bucaqdan Y, KD 18 kök altı 2'dir. Onda 60 derece karşısında katet olduğu için 30 derece karşısında katet necə tapılır? 18 kök altı 2'ni kök altı 3'e bölmək lazımdır. İrasyonallıqdan azad eləsək məxrəcə 18 kök altı Rusun kök altı 3 bölünsün. 3 o da eləyəcək 6 kök altında 6. YK'nı tapdıq 6 kök altı 6 ve 90 30 derece karşısında katet hipotenüzün yarısına beraberdir. Taraf olacak 12 kök altında 6 oldu. Şimdi bizden istiyor ki S üç bucak DKB bölünsün üç bucak S üç bucak YKD'ye. O da beraberdir. Birinci üç bucak KDB üç bucağının sahası K D, B üst bucağının sahası katetlerin hasilidir. Hasilinin yarısı 18 kök altı 2 vurulsun. 18 kök altı 6 bölünsün 2. Bir de bölünsün. E, KD üst bucağının sahası. KD üst bucağının sahası 6 kök altı 6 katetler. Biri de 18 kök altı 2'dir. 18 kök altı 2 bölünsün 2. Bölme kaydasına göre 18 kök altı 2 vurulsun, 18 kök altı 6 bölünsün 2 vurulsun, 2 bölünsün, 6 kök altı 6 vurulsun, 18 kök altı 2. İkilər gedəcək, 18 kök altı 2'ləri ixtisar getdi, 18 kök altı 6'nı 6 kök altı 6'ya böləndə cavab bizə neçəni verəcək? 3'ü verəcək. Y variantı. Cavabımız oldu Y variantı. 17-ci suala baxaq. 17-ci sualımız belədir. 17-ci sualda baxaq. Daxilə çəkilmiş çevrənin radiusu 3 kök altı 3 sm, tərəfi 6 sm olan düzgün çoxbucaqlı xarici bucağı neçədir? Daxilə çəkilmiş çevrənin radiusu 3 kök altı 3 sm, tərəfi 6 olan düzgün çoxbucaqlının xarici bucağını tapın. Tərəfi 6 düzgün. Tərəfi 6-dırsa istəyirəm. Daxilə çəkilmiş çevrənin radiusu 3 kök altı 3 sm. Bunun için düstur bilirik. Daxilə çəkilmiş A bərabərdir 2R düzgün çoxbucaqlıda. 2R tangens 180 bölünsün N'dir. Burada tərəf bizə verilib 6'dır. 2 vurulsun. Radius da verilib 3 kök altı 3. Tangens 180 bölünsün N. 6 bərabərdir. 6 kök altı 3 tangens 180 bölünsün n-i verəcək. Buradan tangens 180 bölünsün n bərabərdir 1 bölünsün kök altı 3. 1 bölünsün kök altı 3-ü tangens neçə dərəcədə alır? 30 dərəcədə. 180 bölünsün n bərabərdir 30 dərəcə. N-i buradan tapsaq 180 bölünsün 30 6'ını verəcək. Bizə deyir ki, xarici bucağını tapın. Bir xarici bucağını tapın. Düzgün çox bucağının bir xarici bucağı da 360 dərəcə bölünsün n-dir. N-i 6 tapmışıq. 360-ı bölərik 6-ya. Cavab 60 dərəcə olacaq. Y variantıdır cavabımız. Keçək növbəti suala. 18-ci sualımız belədir. N bucağlı qabarıq çox bucaqların bir xarici bucağı alfadır. I24 kiçikdir alfa, o da kiçikdir 36 aralığında qiymət alarsa, diagonallar sayı ən az olan çox bucaqların diagonallarının sayını tapın. Bir də oxuyaq. N bucağlı qabarıq çox bucağının bir xarici bucağı alfadır. Xarici bucağı deyir. I24 dərəcə ilə 36 dərəcə aralığında qiymət alır. Olarsa diagonal sayı ən az olan çoxbucaqlının diagonallarının sayını tapın. Biz bilirik ki, çoxbucaqlının bir xarici bucağı 360 dərəcə bölünsün n-dir.
Alfanın yerine 360 dərəcə bənsin n yazarıq. 24 kiçikdir 360 bölünsün n. O da kiçikdir 36 olar. Onu da bir dəfə yaza bilərik. 360 bölünsün n böyükdür 24. 360 böyükdür 24-dən. N-i buradan tapsaq n kiçikdir 360-ı 24-ə bölək. 24-ə bölək 15 alınacaq. Digər tərəfdən isə 360 bölünsün n kiçikdir 36-dır. 36 n kiçikdir. 36 n böyükdür 360 n böyükdür 10 alındı. Onda alfa n hansı aralıqda qiymət aldı? 10-dan böyük, 15-dən kiçik. Bu aralıqda olan çoxbucaqlar 11 tərəfi 11 olan, 12 olan, 14 olan çoxbucaqlardır, düzgün çoxbucaqlardır. Bizə də deyir ki, diagonal sayı ən az olan, diagonal sayı ən az olan çoxbucağının tərəflərinin sayı da ən az olmalıdır. Buradakı çoxbucaqlar 11, 12, 13, 14-dür. Diagonalların sayı ən az olması üçün tərəflərinin də sayı ən az olmalıdır. 11-i götürməliyik və n, burasının n minus 3 bölünsün 2 düsturunda yerinə yazmalıyıq. N-in yerinə n bərabərdir 11 götürək. Çünki diagonal sayı ən az deyirsə, tərəflərin sayı ən az olmalıdır. 11 vurulsun. 11-dən 3 çıxanda 8. Bölünsün 2. İxtisar getdi. Cavab 44 oldu. Cavabımız B variantı 44 olacaq. Keçək 19-cu suala. 19-cu sualda ABCD düzgün düzbucaqlısı KL perpendikulyardır ELN. KL perpendikulyardır LN. LN'e perpendikulyar, LN perpendikulyardır NT. KL'i 8 verib, TS'ni 3 verib, TS'i 3 verib, DS 5'dir. Deyir ki, olduğuna görə AK bərabərdir X'i tapın. X'i istəyir bizdən. Bu düzbucaqlı olduğu üçün burada 90 dərəcədir. Məlumdur ki, NT 5 olar. Çünki Pifaqor üçlüyüdür. 3, 4, 5. Sonra K, T'ni buradan birləşdirsək. K, T'ni birləşdirək. KT'ni birləşdirdik. Burada bərabər üç bucaqlı alfa qarşı bucaqları alındı. Qarşılıqlı bucaqları alındı. Bir-birinə bərabərdir. Alfa 90 dərəcə. Bura beta olsun. Beta. Alfa 90 dərəcə. Burada beta olacaq. Onda oxşarlıqdan biz nəyi bilirik? Alfanın qarşısındakı tərəf KL-dir. Alfanın qarşısındakı tərəf 5-dir. Sonra beta'nın karşısındaki tərəf verilib. Birdeki 90 derece karşısındaki. Bizde KL verilib 8. Onda alfanın karşısındaki tərəf T, N, O3 bucağından. Alfanın 5'in. Alfanın L, K, O3 bucağından alfanın karşısındaki tərəf 8'dir. O da olacaq K, O'nun, O, T'nin, K, O, T'nin, K, O'ya nisbəti. K, O'ya nisbəti. Onda O, T bərabərdir 5K. O, K bərabərdir 8K oldu. Burası 8K oldu. Burası isə 5K oldu. Sonra keçək buradan. Hündürlüyü endirsək. Hündürlüyü çəksək. Hündürlüyü çəksək. Hündürlüyü özü 3 olar. Çünki TC-yə bərabərdir. NC də 4-dür. Onda burada 4 olar. Cəm 5K idi. Bura qaldı 5K minus 4. Minus 4 oldu. Düz bucaq təpəsindən çəkilmiş hündürlüyün kvadratı nəyə bərabərdir? Yəni 3-ün kvadratı bərabərdir. Oturacaqdakı parçaların hasili 4 vurulsun. 5K minus 4-də. 9 bərabərdir 20K minus 16. 20K bərabərdir 25. K bizə beləcə 1 təmizdə 25-i. K 1 təmizdə 25-dirsə, onda OK bizdə neçə olar? OK olacaq 8 vur 1 təmizdə 25, onu verəcək. OK 10 oldu. Bu məsafəmiz 10 oldu. Biz hündürlüyü endirsək, L nöqtəsindən hündürlüyü endirsək, hündürlüyü endirdik.
Əvvəlcə K, L, O üst bıçağına baxırıq. K tetlərdən biri 8, hipotenuzon onda burada 6'dır. Buradan biz L, M hündürlüyünü endirdik. O da X'e bərabərdir. X onda olacaq. Düz bıçağlı üst bıçağın hündürlüyü necə tapılır? K tetlərin hasili bölünsün hipotenuz. Hipotenuz da 10'dur. 48 bölünsün 10. 4 tam onda 8'i verəcək. Cavabımız oldu. 4 tam onda 8 B variantı. Keçək 20-ci suala. 20-ci sualımız belədir. 20-ci sualda A, B, C, D kvadratı verilib. A, B, C, D kvadratı verilib bizə. A, B, C, D kvadratı verilib. A, B, C, D kvadratı verilib. A təpəsi ilə CD tərəfinin Y nöqtəsində birləşdirin. A təpəsi ilə buradan CD də Y nöqtəsində birləşdirin deyir. B təpəsindən endirilmiş biraz açıq çəkək. Y nöqtəsində birləşdirin. Sonra deyir ki, B-dən endirilmiş perpendikulyar AN-i C nöqtəsində kəsir. B-dən endirilmiş, bu C nöqtəsi olsun. C nöqtəsində kəsir. D-dən endirilmiş perpendikulyar F nöqtəsində kəsir. Buradan da perpendikulyar endirilib, amma F nöqtəsində bir kəsir. F nöqtəsində kəsir. AB 2 kök altıda 5'dir. 2 kök altıda 5 bu kvadratdırsa bütün tərəflər 2 kök altıda 5 olar. Məlumdur. YF 1'dir. 1 santimetrdir. BC neçə santimetrdir? BC bunların 90 dərəcədir. BC-ni istəyir. Yəni buranı istəyir. Burada X olsun. X olsun. Düz bucaq təpəsindən çəkilmiş hündürlük nəyə bərabərdir? Oturacaqdakı parçaların nəyi hasilinə bərabərdir? H olsun, DF H olsun, AF isə Y olsun. AF cəmi Y deyək AF-ə. Onda H kvadratı bizə nəyi verər? Y vurulsun 1. Y vurulsun 1, yəni H kvadratı 1-ə bərabərdir. Digər tərəfdən AF D üç bucağına baxsaq, düz bucaqlı üç bucaqdır. AF'in kvadratı, AF'e Y demişik, Y'in kvadratı. F, üstüne el FD'nin kvadratı, FD'ye H demişik, üstüne el H'ın kvadratı. Bərabərdir 2 kök altıda 5'in kvadratı. 2 kök altıda 5'in kvadratı da 20 verir. Yuxarıda H kvadratı Y'e bərabər olduğu için Y, H'ın yerine biz Y yazarıq. Minus 20 bərabərdir 0. Bu da Y plus 5. Y minus 4'ü verir. Bərabər 0. Buranı da mənfi 20 toplayan da 1 eləsin. Onda buradan Y bərabərdir 4. Y bərabərdir mənfi 5'dir. Cavab 4 olacaq. Y 4 olacaq. Çünki mənfi tərəf ola bilməz. Demək, Y oldu. AF oldu 4. AF'i tapdıq. AF oldu 4. Və onda FD nə olar? FD isə H kvadratı bərabərdir Y. Yəni, F'de 2 olar. 4'dən kök alsaq 2 eləyəcək. Çünki H kvadratı 4'dür. H buradan 2'ni verəcək. Y'in yerinə 4 yazırsınız. Burada 2 oldu. Burada cəm 4 oldu. AF'de 4. 4'dür. Bizdən istədiyi isə nədir? Bizdən istədiyi X'i tapmaqdır. X'i tapmaqdırsa onda baxırıq. Düz bucaqlı üst bucağının kvadratın bütün bucaqları 90 dərəcədir. Buradan bura alfa desək, bura beta olar.
Onda alfa 90 derece yine beta. Çünkü alfa plus beta 90 dereceni verir. Biz buradan alfadan onda burada 90 derece bize perpendiküler vermişti. Bura olacak alfa. Demek AF D üçbucağından alfa bucağının kosinüsünü tapsaq. Alfa bucağının kosinüs alfa bize verecek bitişik katetin hipotenüzə nisbəti 4'ün 2 kök altında 5'e nisbəti. O da ixtisar gedərək 2 bölünsün kök altında 5 alınır. Gələk bizdən istədiyi D-G-D, ona da X demişik. ABG üç bucağından alfa bucağının kosinusunu tapaq. Alfa bucağının kosinusu nəyə bərabərdir? Kosinus alfa olacaq. Bitişik katetin hipotenüzə nisbəti. X-in 2 kök altında 5'e nisbəti. Kosinus alfanı biz tapdıq. 2 bölünsün kök altında 5. 2 bölünsün kök altında 5 tapmışıq. 2 böl kök altında 5 bərabərdir x bölünsün 2 kök altında 5. Buradan tənasibi yerlirəsə x bərabərdir 2 vur 2 kök altında 5 bölünsün kök altında 5. O da edəcək 4'ü verəcək. Bizdən BC-ni istəyirdi. BC oldu 4. Cavab D variantı. Sualın davamında inşallah həll edərik. Gələn videolarda görüşənə qədər. Sağ olun.